Hacıbəyli Ceyhun, Yeni Günəşli, AB Masivi, bina 20A. Hökm danışın, zəhmət olmasın. Biz Bura niyə üçün gəlmişsiniz? Nədir probleminiz? Bizim ümumiyyətlə binamız 2020-ci ildən təhvil verilməli idi. İndi kimi təhvil verilmirdi. 2022-ci ildə müəyyən olundu ki, bizim binada dəyərduzluq halları baş veribdi. Yəni bir mənzil bir neçə adama satıldı. Bu ilə bağlı Korrupsiya Qarşı Mübarizə İdarəsində cinayət işi başlanıldı. Bir sinifə başlanıldı. Nəticədə binanın rəhbərləri, təsisçiləri tutulublar. Hal-hazırda Kürdəxanada təcridxanadadılar. Sağ olsun Korrupsiya Qarşı Mübarizə İdarəsi, yəni dəstəyi ilə, həmçinin cənab prezidentimizin, xanım vitse-prezidentin dəstəyi ilə bizim binanın bütün problemləri demək olar ki, həll olunubdur. Kommunallarla tətbiq olunubdur, təmin olunubdur, bu su, işıq, qaz. Bir dənə yeganə problemimiz qalıbdır, qaz problemimiz. Biz dəfələrlə, üzr istəyirəm, çıxarış problemimiz. Biz dəfələrlə Fövqəladə Hallar Nazirinə gəlmişik, müraciət eləmişik, artıq 4-cü gəlişimiz, 4-cü, 5-ci gəlişimizdir. Bizi hər dəfə qapıdan qarşılayırlar, məktubumuzu alırlar və yola salırlar, söz verirlər ki, yəni bu problem həll olunacaq, bizim binanı qeydiyyata alacaqlar. Amma heç bir problem həll olunmur. Bir ay bundan öncə son gəlişimizdə bizi göndərmişlər Layihələr İnstitutuna, Samir müəllimin yanına, qəbuluna. Samir müəllimin son sözü oldu ki, sizin binanın sənədləri arasında yaşıl kitab deyilən kitab yoxdur. Ona görə biz sizin binanı qeydiyyata ala bilmərik. Yəni bildiyiniz kimi, qeyd etdiyim kimi də bu binanın rəhbərləri tutulubdur. Artıq nə ofis var, nə arxiv var, nə sənəd var. Yəni bu kitab varsa da Fövqəladə Hallar Nazirliyinin arxivində var. Yəni bizim əlimizdə bu kitab yoxdur. Yəni bunu qeyd edərək bizim binanı qeydiyyata almırlar, çıxarışımızı vermirlər. Ona görə biz də gəlmişik, mətbuat vasitəsilə cənab nazirə birbaşa xahiş eləmək istəyirik, müraciət edirik ki, yəni bu məsələdə bizə yardımcı olsun, dəstək olsun. Yəni çıxarışı, binanın qeydiyyata alınmasında, çıxarışımızın verilməsində köməklik göstərsin. Çünki bizim bina, yenə qeyd edirəm, yəni bütün kommunallarla təmin olunubdur. Cənab nazir, prezidentimizin, xanım vitse-prezidentin köməyi ilə, bəli. Bir dənə cənab nazirimizdən xahiş edirəm ki, yəni bu məsələdə bizə yardımcı olsun. Sizi qəbula saldılar. Qəbulda nə dedilər bu məsələyə? Bizi ilkin olaraq bugün yenə qəbul elədilər. Dedilər ki, Cəbrayıl müəllimlə görüşdürəcəklər. Amma içəri girəndə məlum oldu ki, Cəbrayıl müəllim burada yoxdur, Qəbələdə, tədbirdədir. Bizi Cəbrayıl müəllimin köməkçisi Vüqar müəllim qarşıladı. Qulaq asdı, qeydlərini apardı. Sadəcə dedi ki, yəni Cəbrayıl müəllimə məruzə eləyəcək. Yəni amma nəticə bağlı, yəni köməklə bağlı, yəni heç bir dəqiq məlumat vermədilər. Sadəcə dedilər ki, məruzə olunacaq. Təşəkkür edirik. Çox sağ olun. Buyurun. Özünüz təqdim edin. Rəsulova Sevinç. Hökm danışın. Rəsulova Sevinç. Mən də bu binanın sakiniyəm. 5 ildir, 6-cı ilə keçib ki, əziyyət çəkirik də. Həqiqətən də insanları bu qədər üzmək, bu qədər incitmək, indi hansı devirdə biz bu qədər bir cinayətkarın ucbatından hamı zulma qalıbdır. Çox xahiş edirik cənab nazirdən. Necə ki Mehriban xanım bizə kömək elədi, cənab prezident bizə kömək elədi. Binamızı tikdik, axıra çatdırdıq. Bütün kommunallarla təmin olunmuşuq. Çox xahiş edirəm ki, bu yaşıl kitabın, yaşıl jurnalın tapılmasına da bizə kömək eləsinlər. Bu yaşıl jurnalda balaca bir şey deyil də. Hər bina tikildikcə fövqəladadan nümayəndənin nəzarəti altında qol çəkilmiş, təhvil alınmış bir şeydir. Heç olmazsa biz bilmirik. Biz sakinlərin ucbatından itən bir şey deyil ki, indi bizim üstümüzə atsınlar ki, bu sizin ucbatınızdan itmiş bir jurnaldır. Bu cinayətkarın özünün ofisində olubdu. İndi o da hal-hazırda tutulub. Jurnal da itib, ofis dağılıbdır. Biz bu jurnalı necə tapa bilərik? Amma fövqəladada heç olmasa qeydlər aparılarkən bunlar bilirlər də, fövqəladanın işçiləri bilir ki, bu jurnal olubdur. 11 mərtəbəyə qədər imzalanmış bir jurnaldır. Çox xahiş edirəm, bu jurnalın tapılmasında, ortaya çıxmasında necə köməklik eləyə bilirlərsə də, bərpa eləmək mümkündürsə də, birbaş cənab nazirdən xahiş edirik. 165 sakinin adından xahiş edirəm, bu jurnalın tapılmasında bizə kömək olsunlar. Bu jurnalın, sənədlərin bir hissəsi arxivdə olmalıdır. Bəli, arxiv dağılıbdır, ofis dağılıbdır, bilmirəm, amma bu burada qeydiyyatda olmalıdır da. Fövqəladadan hər ay gəlib oradan təhvil alıblarsa da binanın mərtəbəsini. Yəqin ki, Fövqəladə Nazirliyin bir bu kitabça burada qeyd olunub da, buradan gələn nümayəndələrin nəzarəti altında olubdur. İndi biz bilmirik belə şeyləri, amma onlar özləri çox yaxşı bilirlər də. Nazir də bir göstərişini versin, qoy axtarsınlar, tapsınlar, kimlər gəlib, binanı hər ay kim təhvili alıbsa da, onlar da jurnalı çıxartsınlar. Heç olmasa 11-ci mərtəbəyə qədər bu bina gəlsin, bu jurnal gəlsin, ortalığa çıxsın ki, nazir də bizə kömək eləsin də. Layihənin üstünə gedib gəlməklə yalandan, ya hə gələk bura gedək, pressan tökək, bura danışaq, bir nəticə olmur axı. Ünvanı deyin zəhmət olmasa. Yeni Günəşli qəsəbəsi, AB Masivi, bina 21, 20A, bina 20A.
Özünüzü təqdim eləyin. Eldar Yusif, Bakı şəhəri Suraxanı qəsəbəsi, Sahil İntiqam. Deməli, bu binanın ilk günündən bu bina cinayət işi aşkarlandı. Uzun illər Korrupsiyaya qarşı mübarizə idarəsində bu bina barəsində cinayət işinə başladı, istintaq işləri aparıldı. 165 mənzildən 116-sında artıq təkrar satış aşkarlandı. Aylarda Bakı Ağır Cinayətlər Məhkəməsində məhkəmə bitdi və 5 il 6 ay həbs verilib bina sahibinə. Və hal-hazırda binanın qeydiyyatı qalıb qeydiyatsız və bu qeydiyyat üçün də müəyyən sənədlər istəyirlər. Biz də o sahibkar deyilik və sahibkar həbsdə olduğu üçün biz o sənədləri təqdim edə bilmirik. Və bu sənədlərdən biri də Fövqəladə Hallar Nazirliyindən olan Yaşıl Kitab deyilən binanın nəzarət kitabıdır. Və bu kitabın nəzarət üçündəki arxivdə sənədlər var ki, nəzarət üçün ödənişlər olunub, nümayəndələr binanı nəzarətə götürüblər, nəzarət altında beton töküntüsü olub və heç bir kənarlaşma yoxdur. Hal-hazırda korrupsiya idarəsində iş getdiyi vaxtı möhtərəm prezidentimizin və vitse-prezidentimiz Mehriban xanımın göstərişi ilə binanın sakinlər kommunikasiya xəttləri ilə təmin olundu, qaz, işıq, su ilə təmin olundu və hal-hazırda binada yaşayış var. Sağ olsunlar, Korrupsiyaya qarşı mübarizə idarəsində hal-hazırda indiyə qədər də bina nəzarətdədir və müəyyən sənədlərin sənədləşməsində böyük köməklik göstərildi bu qurumlar tərəfindən. Amma hal-hazırda Korrupsiyaya qarşı mübarizə idarəsinə müraciət eləmişik, onlarda da bu sənədlər yoxdur. Sahibkarların özlərindən də, ailə üzvlərindən sorğu göndərmişik və onlarda da bu sənədlər təqdim olunur. Yəni Ona görə dövlət də qurumlarına müraciət eləmişsiniz. bəli, bütün qurumlara o sənədlər tapılmır və Fövqəladə Hallar Nazirliyindən xahişimiz odur ki, bizim binamızın sənədləşməsində, qeydiyyata aparılmasında bizə dəstək olsunlar. Digər qurumlar kimi bizə köməklik göstərsinlər və həmin binada 165 mənzildə yaşayan sakinlərin bu işində, bu problemdə bizə dəstək göstərsinlər. Binanın hansı MTK-yə məxsus idi və rəhbəri kim idi? Binanın rəhbəri Allahverdiyev talih olub, Sahil S MTK-dır. Yerləşdiyi ünvan Suraxanı rayonu Sahil S MTK. Saxlanılan şəxslərdir. Bəli, həmin şəxs 5 il 6 ay artıq həbs cəzası verilib. Digərinə isə Kərimov Pənaha 1 il şərti azadlığa buraxılıb. Təşəkkür edirik. Sağ olun. Özünüzü təqdim eləyin. Hüseynova Elvira. Mən də bu binanın sakiniyəm. 19-cu ildən bax belə biz əziyyət çəkirik. Dələduzlara rast gəlmişik. Evsiz qalmışdıq. Deməli 9-cu mərtəbəyə kimi bina tikilmişdi. 9-cu mərtəbədən sonra binanın sakinləri dövləti qurumlar tərəfindən köməklik olundu. Özümüz binanı tikdik, başa çatdırdıq. Prezidentimiz xanımı köməkliyi ilə biz hər şeyə nail olduq. Qalıb bu sənədləşdirmə işi. Çox xahiş edirik biz nazirdən, Fövqəladə Hallar Nazirliyindən ki, təkrar eləmirəm eyni şeyi, uşaqlar dediyi kimi. Çox əziyyət çəkirik. Sabah bu 5 il 6 ay iş verilib. Onu da bir 4 illik yatıb. Bu sabahları cəzaevindən çıxsa daha nələr başımıza gətirər. Çünki qorxuruq doğrusu desək. İçəridən xəbər göndərib ki, mən çıxsam, deməli binanın